Salam, Real İntervi efirdədir. Noyabr ayının 25-də Fransa Senatında Qondarma Dağlı Qarabağ deyilən qurumun, toplumun tanınması ilə bağlı qərar layihəsi müzakirə olundu və müzakirələr də elə bu dəqiqələrdə bitib. Hazırda biz son məlumatları əldə etmək üçün Fransaya bağlanmışıq və bizimlə bağlantıda Fransa-Azərbaycan Diyaloğu Assosiasiyasının rəhbəri Fransa'da yaşayan həm soydaşımız Günel Səfərovadır. Günel xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Günel xanım, izlədiniz həmin o demək müzakirəni onlayn şəkildə və həmin o müzakirənin təfərrüatını indi istərdik siz bizə çatdırasınız. Orada hansı fikirlər səsləndi, hansı qondarma ittihamlar eşidildi Azərbaycanın ünvanına? Buyurun. Çox sağ olun. Biz əslinə qalarsa bu 25 noyabr saat Paris vaxtı ilə 5-in yarısı 16:30-da başladı senatda bu dinləmələr və təxminən 8-9-10 nəfər senatorun çıxışı oldu bir saat ərzində və həmin çıxışlar əlbəttə ki gözlədiyimiz kimi çox ermənipərəst sözlərlə dolu idi. Hətta bir onu da qeyd eləməliyəm ki daha çox yəni məsələni bilməyən adam üçün kənardan qulaq asanda bütün çıxışçılara elə bir təəssürat yaranır ki, Dağlıq Qarabağ Türkiyənin ərazisidir və orada ancaq türklər də savaşıbdır və bu yəni o məsələni bilməyən, bu Dağlıq Qarabağ konfliktini anlamayan biri üçün belə bir təəssürat yarana bilərdi. Çünki bütün çıxışçıların əsas irəli sürdüyü tezislər belə idi. Erdoğan Türkiyə, Türkiyənin İslamist deməli siyasəti, cihadistlər, daha sonra erməni Dağlıq Qarabağ xalqını və yaxud erməni xalqının oradakı əziyyətləri və bu istiqamətdə bütün çıxışlar dolu idi və Fransanın da ən çox bu qardaş ölkə, daha çox Rusiyanın, belə deyim, xristiyan xalqını kifayət qədər dəstəkləməməsini deməli şikayət etdilər və Fransanın buradakı daha da belə həll edici rolunu olmasını tələb etdilər və daha sonra deməli Lumon, Jean-Baptiste Lumon çıxış elədi, hansı ki xarici belə deyim sizə, xarici işlər nazirinin adından çıxış elədi və Fransanın mövqeyini bildirdi. Senatorlara bu məsələdə çox irəli getməməklərini o mənada ki Fransanın Azərbaycanın ərazi bütövlüyünü qəbul etdiyini bildirdi və bu rezolyusiyanın, bu qanun layihəsinin nə Fransaya, nə Ermənistana, nə onların dediyi o dırnaqarası respublikaya, nə də regiona bir xeyir gətirməyəcəyini bildirdi. Və belə deyim, onun çıxışına belə məlum oldu ki, yəni Fransa dövlətinin fikri heç də senatorların təklif etdiyi həmin qanun layihəsinin fikri ilə üst-üstə düşmür. Çünki cənab Lumon özü də dedi ki, mən oxudum sizin rezolyusiyanı, mən oxudum sizin qanun layihəsini, amma yəni orada hal-hazırdakı situasiyanın, hal-hazırdakı bu konfliktin həll olunmasında sizin təkliflərinizin heç birinin Fransaya xeyri olmayacaq. Buna baxmayaraq 336 nəfər iştirak edən senatordan 305 nəfər lehinə, bir nəfər əleyhinə və digər nəfərlər isə heç səs vermədilər. Amma bir şey qeyd eləməliyəm ki, biz bunu paralellə, belə deyim, paralel olaraq biz canlı senatın canlı yayımından izləyirdik və eyni zamanda da Facebook üzərindən kommentariyalarda da deməli Fransada olan azərbaycanlılar çox aktiv çalışırdıq cavab verək. Bilirsiniz, bu biraz gözlənilədir nəyə görə? Çünki çıxışlar arasında yəqin ki, biraz hamının da belə deyim, çox tanıdığı Valeri Boye var idi. Hansı ki, bu erməni məsələsini ən çox gündəmə gətirən, daha çox bu haqda çıxışlar eləyən, hətta sizə deyim ki, Azərbaycan səfirliyi qarşısında Parisdəki qanunsuz mitingdə Valeri Boyer'in özü gəlmişdi. Yəni, bu dərəcədə bu aktiv iştirak edir ermənilərin yanında. Bunun da bir məqsədi var. Fransada, belə deyim, statistik rəqəmlərə baxanda 600 min, bəlkə də daha çox erməni əsirli seçici var. Yəni, səs verən seçicilər var. Əlbəttə ki, bunun hamısı, bütün bu maskarat hamısı yönəlmişdi həmin o seçicilərin səsinin toplanmasına. Amma senatın zaten bu qanun layihəsini senat qəbul, yəni senatın qəbul etməyi onun qüvvəyə minməyi demək deyildir. O qanun layihəsi daha sonra parlamentə təqdim olunmalıdır, parlament onun müzakirəsi keçirilməlidir və parlament əgər bunu səs verdikdən sonra isə artıq prezidentə imzaya
göndərilməlidir. Yəni bu qərar hələ ki heç bir hüquqi qüvvəyə malik deyil. Sadəcə tövsiyə edici bir xarakterə malikdir. Belə başa düşürük. Bəli, bəli, doğrudur. Günel xanım, ümumiyyətlə gəlin belə deyək. Yəni orada çıxış edən senatorların erməni lobbisinin təsiri altında olması daha çox hiss olunurdu, yoxsa hadisədən xəbəri olmadan həmin o iclasa qatılmaları daha çox öndə idi? Necə onu siz müşahidə etdiniz? Yəni sifarişli idi, yoxsa belə deyək, mahiyyətə varmadan sadəcə o axınla bərabər belə deyək, gedirdilər? Bilirsiniz, mən inanmıram ki, senator elə bir belə mövqeydir ki, siz orada olasınız və belə bir Fransanın ərazisinə heç bir aidiyyatı olmayan və ümumiyyətlə Fransanın yerləşdiyi regiona aidiyyatı olmayan bir konfliktdən, yəni bu dərəcədə bir tərəfli danışırsan və digər tərəfi belə deyim də eşitmədən və yaxud digər tərəfindən maraqlanmadan belə bir məlum. Bunların hamısı sırf erməni diasporunun belə deyim, həm təsiri altındadır, həm erməni seçicilərinin səsini bundan sonra da qazanmaq üçündür və daha çox da erməni diasporasını göstərmək üçün ki, baxın, biz sizin üçün çalışırıq. Yəni, biz sizin üçün nələrsə edirik ki, daha sonra da həmin o erməni əsirli, belə deyim, fransızların da çevrəsi var, həmin o çevrənin də səslərini toplasınlar. Yəni, mən açığın deyim ki, bir inana bilmərəm ki, bu sən senator olasan, bu dərəcədə qanun, belə deyim də, qanuni sənədlərlə işləyəsən və heç cür bu, yəni adicə Fransanın 4 dəfə səs verdiyi BMT-nin qanunlarından sənin xəbərin olmasın. Sənin öz prezidentin çıxsın 21 noyabrda həmin o erməni assosiasiyalarını toplaşaraq humanitar yardım topladığı yerə getsin və oradakı suala, erməninin verdiyi suala ki, nəyə görə Fransa Ermənistanı dəstəkləmir, açıq aydın dedi ki, beynəlxalq qanuna görə həmin Dağlıq Qarabağ və onun ətrafındakı olan regionlar Azərbaycanın ərazisi kimi tanınıbdır və biz Fransa olaraq heç bir halda ora həmin ölkənin öz razılığı olmadan gedə bilmərik. Yəni, bunu açıq aydın sənin Respublikanın prezidenti deyir. Sən nə dərəcədə qanundan xəbərin olmasın ki, belə bir qanun layihəsini hazırlayasın. Əlbəttə, bu senatorların hazırladığı bu qanun layihəsi bir tövsiyə məqsədi daşıyır və bir proposal, bir təklif kimi hazırlanmışdı. Amma yenə də açığım deyim, biz çox məyus olduq və çox da bu nitqlərin hamısına qulaq astıq bir saat ərzində və yenə deyirəm, nə bilim, Dəvəcandan tutmuş Aznavur, yəni bu erməni xalqının Fransa ilə keçmiş əlaqələrindən danışdılar. Daha sonra bu ən çox, belə deyim, üstündə tutduqları məsələ bu cihadistlər idi. Ondan sonra Suriyadan getmiş güya ki, muzlu əskərlər idi. Ən çox da ana mövzu Erdoğan, Türkiyə və Türkiyənin apardığı bu islamist. Yəni, hər şeyi dini, belə deyim, məcraya çəkmək, hər şeydə Türkiyəni deməli bütün belə deyim də şikayətlərin Türkiyənin üzərinə yönləndirilməsi əlbəttə çox məyus edici idi və ən çox da belə də Fransada yaşayan azərbaycanlı olaraq bunları eşitmək çox məyus edici idi. Çünki bir tərəfli idi və biz çalışdıq ki, maksimum dərəcədə. Bir onu sizə qeyd edeyim ki, birinci gün, yəni bu həftənin bazar ertəsi, bu bütün 348 senatorun hamısına biz məktublar, e-maillar göndərdik və məktublar göndərdik ki, hansı ki bu Dağlıq Qarabağ konfliktinin başlama səbəblərini və hal-hazırdakı bu həmin, çünki hamı Dağlıq Qarabağdan başlayanda nədənsə, bax o biz çıxışlarda da gördük, nədənsə erməni genotsidi 1915-ci ilə gedib çıxılar. Yəni bu Dağlıq Qarabağ məsələsi 30 il bundan əvvəl bizim ərazilərin işğalı ilə başlayıbdır. Yəni əsas belə baxanda da, bu indi həmin bu son illərə baxanda. Bu 30 ildəki məsələni qoyub, 100 ilki məsələni bizim bu Dağlıq Qarabağ məsələsinə gətirməyin mənasını daha çox çalışdıq biz başa salaq məktublarımızda. Və bəzi açığın deyim, dəstək məktubları alsaq da, daha çox həmin bu çıxışçılardan bəziləri hətta birini də sizə qeyd edə bilərəm adını. Hansı ki, Guillaume Gontag, hansı ki, çox uzun bir məktub yazmışdı və bizə məktubumuzu aldığını və daha çox hiddətləndiyini, onsuz da bu dırnaqarası Respublikanın tanıdılmasında heç bir vəçlə geri çəkilməyəcəyini və
erməni xalqının və güya bu respublikada yaşayan, həmin onların dediyi respublikada yaşayan xalqın müqəddəratının həll olunmasına da, sonuna kimi mübarizə aparacağını yəni dedi. Əlbəttə ki, məktubumuz belə çıxır ki, onları qıcıqlandırıbdır. Çünki elə reaksiya mən gözləmirdim. Yəni bu belə deyim də 24-ü bizə o elə böyük bir məktubun yazılması bir acıqlı və daha çox kəskin sözlərlə. Bizim də indi bu yəni həmən həm müsahibələrimdə də burada Fransada demişəm ki, biz ümumiyyətlə azərbaycanlılar yaşadığımız bütün ölkələrdə həmişə qayda qanunla yaşamışıq və yaşadığımız ölkənin qanunlarına hörmət eləmişik. Hal-hazırda Fransada komendant saatı rejimidir və kəskin karantin rejimidir. Yəni bir yerdə toplaşmağa qadağa vardır. Hətta bu 15 dekabra kimi də uzadıldı. Və biz bütün mübarizəmizi sivil yolla aparırıq. Sivil yollar nədən ibarətdir? Biz məktublar yazırıq, bir ilk növbədə məlumatlandırırıq. Daha sonra Fransanın qrup Minsk qrupunun həmsədri kimi öz öhdəçiliklərini neytral olaraq, yəni bir tərəf olaraq yerinə yetirməsini tələb eləyirik və eyni zamanda da necə ki biz Macron prezident Macrona yazdığımız məktublarda qeyd eləyirik ki, necə ki siz erməni əsilli fransızların sözünə və yaxud səsinə səs verirsiniz və yaxud onları qəbul edirsiniz. Eləcə də Azərbaycan əsilli fransızları da qəbul edin, onların da səsinə qulaq asın, onların da sözünü eşidin. Yəni bu tələblərimizi açığım deyim, hələ ki prezident administrasiyası tərəfindən rəsmi məktub almamışıq. Amma bu belə deyim, bizi dayandırmır, çünki biz onsuz da axıra kimi gedəcəyik. Yəni bu görüş alınana kimi məktublar bunlara ünvanlanacaq. Həmin göndərdiyimiz məktublar eyni zamanda Senatın prezidenti və parlament, Fransa parlamentin prezidentinə də ünvanlanıb və eyni zamanda Fransanın xarici işlər nazirinə də ünvanlanıbdır. Yəni məyus olduğumuz ortalıqdadır əlbəttə ki, amma onsuz da mübarizəmiz dayanmır, çünki bu qanun layihəsinin hələ ki heç bir belə deyim, effekti, hüquqi effekti yoxdur. Günel xanım, elə siz əslində mənim vermək istədiyim suala cavab verdiniz. Bu diaspor fəaliyyətimizin, diasporamızın fəaliyyəti ilə bağlı idi. Yəni siz qeyd etdiniz mövcud vəziyyətdə, mövcud şərtlərə uyğun olaraq azərbaycanlılar, soydaşlarımız orada hansı işləri görürlər? Bu əlbəttə ki bir informasiya müharibəsidir həm də, yəni təbliğatdır və bundan da çox şey asıldı və məhz bu mübarizənin nəticəsi olaraq da bu cür qərarların senatda yaxud digər qurumlarda qəbul olunması qarşısında bir əngəl yarana bilər hardasa. Amma yenə də o qeyd etdiyiniz erməni lobbisi faktoru da şübhəsiz ki bu yəni danılmaz bir faktdır və bunu Fransadan Bakıya təşrif gətirmiş deputatların özləri də etiraf etdilər. Elə Fransalı politoloq etiraf etdi bizim efirdə ki, bəs doğrudan da bizdə erməni lobbisi, erməni sevgisi çox güclüdür. Yəni bu həm təzyiqdir, həm sevgidir. Və bir sualım da olacaq sonda. Günel xanım, necə bilirsiniz? Baxın, bu tövsiyə edici qərar növbəti instansiyalardan keçmək üçün nə dərəcədə belə deyək, şanslıdır? Nə dərəcədə bu qərarın dırnaq arası şanslıdır deyək? Növbəti instansiyalardan keçib prezidentin masasına gəlib çıxmaq belə deyək, imkanları var, şansı var. Bu mümkündür, yoxsa bu mümkün olan bir məsələ deyil? İlk öncə onu deməliyəm ki, bu birinci o sizin sualınızın cavabı olaraq. Biz eyni zamanda UNESCO-ya da cənab xanım Azuleyədən biz məktub ünvanlamışıq. İkinci məktubun da hal-hazırda hazırlanır. Azərbaycanın mədəni irsinin ermənilər tərəfindən illər ərzində, yəni bu son müharibə deyildi, amma illər ərzində məhv olunmasına belə deyim, etiraz olaraq və onlardan tələb eləyərək ki, hal-hazırda Azərbaycanın azad olunmuş ərazilərinə də onlar işçi qrupu göndərsinlər və orada bizim məhv edilmiş abidələrin siyahısı tutulsun və buna görə də Ermənistanı belə deyim, məsuliyyətə cəlb etsinlər. Daha digər bir məktublar var idi, hansı ki, burada Fransada dövlət nəzdində dini qurumlar üzrə iş qrupası var. Orada biz məktub ünvanlanmışdıq, daha çox bu qələbədən öncə yazılmışdı. Və digər dini qurumlara da biz ən çox bu konfliktin, bu müharibənin daha çox dini əsaslarda olmamasını izah etməklə bağlı. Eyni zamanda bu Fransız, üzr istəyirəm, Paris meriyasının keçən həftə etdiyi bu imza toplama hansının ki, heç bir halda Paris meriyasının ona belə deyim, hüquqi əsasları yoxdur eləməyə, amma öz erməni həyat yoldaşının və erməni dostlarının və Parisdəki erməni seçicilərinə
xoş olsun deyə bir yəni maskarad idi. Onun heç bir hüquq əsası yox idi. Ona da biz etiraz məktubu ünvanlandıq. Yəni bu bundan başqa məsəl üçün biz daha çox Twitter-də və Facebook-da kommentariyalarımızda da çox aktivik. Burada bizim bir işçi qrupumuz var və açığın deyim gənclərimiz çox kifayət qədər də hamımız yəni özünüz bilirsiniz işləyirik və onunla belə vaxt tapırıq bu məsələlərdə aktiv olmaq. Bu bizim bir Azərbaycanlı kimi bizim bir borcumuzdur. Sevə-sevə edirik. Amma yenə də o sizin dediyiniz say faktoru özünü göstərir və ermənilərin burada 100 illərlə belə deyim qoyduqları həmin o onların dediyi o dostluqdır. Fransa ilə Ermənistan arasında, erməni xalqı arasındakı o dostluq əlaqələri əlbəttə ki daha ağır basır. Bir də onu sizə deyim ki, bir neçə biz fransız jurnalistlərlə də biz əlaqədəyik. Bu Fransadakı daha çox onu biz çox şikayət elədik. Əslində qalarsa məktublarımızın çoxunda da onu qeyd etdik. Hətta bu senatorda yazdığımız məktublarda dedik ki, Fransa özünü həmişə azadlıq carçısı və yaxud da ki azad pressa kimi qeyd edirsə də biz bunu görmədik. Yəni, əgər ki siz bir tərəfə, münaqişənin bir tərəfinə söz verirsinizsə, ən azında bu cavab vermək hüququ var. Droit de réponse deyirik də biz burada. Onu da heç olmasa qarşı tərəfə verməliydilər. Və bizim bir halda ki, Figaro'da Azərbaycan Respublikasının Fransadakı səfiri Cənab Rəhman Mustafayevin dəfələrlə göndərdiyi cavabların heç biri nəşr olunmadı və bu artıq yəni Fransanın bugünə kimi özünü carçı, söz carçısı kimi göstərmək imajına çox-çox təsir elədi. Bunu da biz çox şikayət edirik. Ondan başqa sizin o sualınızın ikinci hissəsinə gəldikdə onu xahiş edərdim, bəli, deyərdiniz o barədə. Onu deyə bilərəm ki, bu bir qanun layihəsi olaraq hələ ki tam hüquqi qüvvəsi yoxdur və onlar daha sonra ola bilsin ki, parlamentdə baxılsın bu məsələyə. Amma hər halda mən fikirləşirəm ki, Fransa Azərbaycanla olan, necə ki cənab Luman qeyd elədi, bütün ekonomik və uzun illərlə olan diplomatik münasibətləri hər halda bir bu qanun layihəsi ilə şübhə altına və yaxud da ki təsir altına qoymaz. Eyni zamanda Fransanın beynəlxalq belə deyim mühitdə onun imajına çox təsir eləyəcək. Yəni bir qrup Minsk qrupunun həmsədri olaraq bir tərəf olmayaraq hər hansı bir respublikanın ərazisini, yəni Azərbaycan Respublikasının ərazisinin müstəqilliyini tanımaq bu bəs bəlli özünə qarşı olacaq, necə ki cənab Liman qeyd elədi, bu heç cür Fransanın xeyrinə deyil və ona görə mən ümid eləyirəm ki, əlbəttə heç bir deyir kənara çıxma yoxdur, çox ümid eləyirəm ki, Fransa hökuməti və digər instansiyalar, onlar daha açıq, bu məsələyə daha sakit baxarlar və hüquq çərçivəsində buna düzgün qiymət verə bilərlər. Aha, təşəkkür edirik Günel xanım. Bu son məlumatları bizimlə tamaşaçılarımızla bölüşdüyünüz üçün və növbəti günlərdə də biz sizdən məhz bu məsələlərlə bağlı son məlumatları almaqda davam edəcəyik. Minnətdarıq bir daha. Qeyd edək ki, bizimlə bağlantıda Fransada yaşayan soydaşımız, Fransa Azərbaycan Assosiasiyasının rəhbəri Günel Səfərova idi.